Deputatlar da işə qoşuldu və təsdiq edirlər ki, Azərbaycan hakimiyyəti içində çaxnaşma var və məmurlar, nazirlər bir-birlərini qırırlar, hətta deputatlar arasında da davalar var. Ötən gün mən video çıxış etdim və bir neçə gündür, 4 gündür ki, Azərbaycan saytlarında mənim adımı çəkirlər. Tural Sadıqlı Azərbaycan məmurlarından güya pul alır, Azərbaycan nazirlərindən informasiya alır və Azərbaycan hakimiyyətinə qarşı bu informasiyaları istifadə edir. İndi bu günləri bir deputatçıq, Milli Məclisin deputatı Vüqar İskəndərov dilə gəlib danışıbdır, elə bu məsələyə toxunubdur ki, Avropada blogerlər məni nəzərə tutur, bundan əvvəlki saytlarda da adımı çəkib yazırlar və bu mövzunu gündəm eləyiblər və amma utanmırlar, abırsızcasına özləri də özlərini ifşa eləyirlər. Diqqətlə qulaq asın, görün bu deputatçıq nə deyir. Bir neçə ildir Avropa və digər ölkələrə sığınaraq Azərbaycana dövlət başçısına və məmurlara qarşı hədyanlar, təhqirlər yağdıran bir qrup söyüş blogeri artıq bir-birlərini ifşa etməyə başlayıblar. Əsas məqam odur ki, onları Azərbaycanda hansısa məmurların və şəxslərin maliyyələşdirdiyi, məlumat ötürdüyü qeyd olunur. Sözü gedən şəxslərə məlumatların bir çoxunu Azərbaycanda kimlərdənsə ötürürlər. Onlar bu məlumatları Azərbaycandan kimlərdənsə alırlar. Əslində, yaydıqları məlumatların böyük əksəriyyəti tamamilə yalan, hədyanlar, heç bir həqiqətə sığmır. Yaxşı, belə bir sual verim. Əgər məlumatlar Azərbaycan hakimiyyətindən içərisində olan məmurlardan, nazir və s.lərindən ötürülürsə, içinizi nə yandırır sizin? Ay, yaputatçı və bildirirsən ki, bu məlumatların əksəriyyəti yalandır. Özün də hətta bu sözündən təsdiq edirsən ki, yəni həmin məlumatlar doğru olanlar da var. Deməli, mənim danışdıqlarımı doğru qəbul edirsiniz. Bəs niyə özünüzə yığılmırsınız, bəs niyə düzəltmirsiniz, bəs niyə İlham Əliyev o çirkinlikləri aradan qaldırmır? Çünki o çirkinliklərin çirkabın başında oturan da ölkə başçısı İlham Əliyevdir. Sonra bildirir ki, bu yapıcatçıq həmin məmur və şəxslər kimlərdir? Yəni, Azərbaycandan mənə informasiya ötürən məmurlar kimlərdir? Onların aşkarlanıb üzə çıxarılması üçün mütləq vacib işlər həyata keçirilməlidir. Deputatçıq belə deyibdir. Daha sonra bildirir ki, əminik ki, xüsusi xidmət orqanları, müvafiq təşkilatlar bununla bağlı işlər görürlər. Əsas məqam budur ki, həmin şəxslər tapılaraq ən sərt qanunlarla cəzalandırılmalıdır. Çünki onların bu əməlləri dövlətə xəyanətdir. İnanırıq ki, yaxın zamanlarda həmin məmur və şəxslərin adları bəlli olacaq. Sərt şəkildə cəzalandırılacaqlar, deputat belə bildiribdir. İndi mən sual edirəm ki, bəli, dövlət təhlükəsizlik xidməti onun bunun müxalifətçinin yataq otaqlarına girməklə məşğuldur. Əgər bacarırlarsa və əllərində sübut varsa, əgər bu deyilənlər doğrudursa, sübut etsinlər ki, Tural Sadıqlı hansı məmurdan pul alır, hansı məmurlardan informasiya alır, həmən DTX-nın xüsusi xidmət orqanlarının özləri çirkabın içərisindədirlər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.